Ölkədə xüsusi karantin rejiminin yanvarın 31-nə dək davam etməsi sosial şəbəkələrdə işsiz vətəndaşlara 190 manatın yenidən verilib-verilməyəcəyi ilə bağlı müzakirələrə səbəb olub. Məsələ ilə bağlı açıqlama verən Millət Vəkili Fazil Mustafa bildirib ki, sərtləşdirilmiş karantin rejimi uzadılacağı təqdirdə yenidən 190 manat verilə bilər. Dövlət Məşğulluq Xidmətinin mətbuat katibi Əsmər Nəcməddin qızı isə hələ ki bununla bağlı qərarın olmadığını söyləyib. Stat, yanvar ayında işsiz vətəndaşlara bir dəfəlik ödəmənin veriləcəyi haqda məlumat yoxdur. Bununla bağlı qərar Nazirlər Kabineti tərəfindən qəbul olunur. Qeyd edək ki, sərtləşdirilmiş karantin 14 dekabr 18 yanvar tarixlərinə əhatə edir və 190 manat dəstək də bu tarixlər üçündür.